Muhabbet. Muhabbet bu sözün farkına varıp ahır bir karara gelebilmeyip azon perdesini dağıtan insan muhabbet türünü delebilir. Bu ne şehrimdir ahullah zelindir. Bir saymakla kurtarmır növü bir bebil. Ataya, anaya, yara muhabbet. Senete, elime, hemşin övlada, dövlete muhabbet, vara muhabbet. Bəzi muhabbetin şövqünə uyub, xəstə atasını atan görmüşəm. Başqa bir muhabbet təsiriylə yadlara anasını satan görmüşəm. O da muhabbetdi, bu da muhabbet. Ona da el açır, buna da insan. Bu elə dəryadı, dərindən dərin. Bunu ancaq bilir onu yaradan. Bizə məhəbbət var. Şübhəsiz, şəksiz. Kimə qismət olsa səadətdir o. Sizə qismət olsa siz görəcəksiniz. Yalnız ilahiyə məhəbbətdir o. Yalnız ilahiyə məhəbbətdir. Allah zəlində qəlişimizindir. Sağ ol, boş ver. Hər gün belə fikir etmə. Her gün düşünüp durma, dili öz sanılır.